Salam aleykum, hər vaxtınız xeyir olsun. Hal-hazırda İraqdayam, Nəcəf Əşrəf şəhərindəyəm və indi də Həzrət Əli Əleyhissalamın məzar-ı şərifindəyik. Allah bütün istəyənlərə, bütün bu ziyarəti istəyənlərə Allah nəsib eləsin inşallah. Allah xalqımızı, dövlətimizi, elimizi, obamızı, dünyamızı, müsəlman dünyamızı, Azərbaycanımızı salamat eləsin inşallah. Xata balanı, mərd mazarı, bəd nəzəri, pis niyyəti, şər xatanı, şər şeytanı, quru böhtanı, dünya firənləri xalqımızdan, millətimizdən, dövlətimizdən uzaq eləsin. Allah xəstələrimizə şəfa versin. Səfərdə olanlarımızı, diqqətli olanlarımızı salamat eləsin inşallah. Allah xalqımıza bol bol bərəkət versin. Bildiyimiz hər bir günahdan, ata baladan uzaq eləsin bizi inşallah. Amin. Salam aleykum və rəhmətullahi və bərəkət.